şanlı hərflərlə yazılmış ana torpaq. Hürriyetinin rəmzidir köksündəki bayraq. Minlərlə şəhid qanı axır hər qarışında. Uğrunda ölənlər səni yüksəldəcək ancaq. Dəyərli izləyicilər, axşamınız xeyir olsun. Bütün insanların həyatında acı tarixlər olduğu kimi, elə vətənin də tarixində acı tarixlər olur. Amma o elə bir acı tarix olur ki, qəhrəmanlıq salnaməsi, azadlıq mübarizəsi. Məhz 33 il öncə, 19 yanvarda Azərbaycan öz azadlıq salnaməsini qanlı hərflərlə tarixə yazdı. Amma bugün o qanlı tarixin o qədər qürurunu yaşayırıq ki, alnımız açıq, üzümüz ağ, vətənimiz isə bütövdür. Bütöv Azərbaycanın axşamı xeyir olsun. Axşamınız xeyir, xoş gəlmişsiniz. Bugün adətimiz üzrə biraz dəyişiklik etmişik, çünki bir daha xatırladım, 19 yanvar tarixini yaşayırıq və biz də öz növbəmizdə bugünü xatırlayacağıq, bugündən danışacağıq. Təbii ki, muğamlarımız olacaq, bugün tam bir muğam gecəsi olacaq, həm də 20 yanvarın tarixini bir daha yada salacağıq. Elə isə mən çox sizi intizarda saxlamadan bugün qonağımız olacaq, çox dəyərli insanları bura dəvət etmək istəyirəm. İlk qonağımız Azərbaycan Fotoqraflar Birliyinin təsisçisi Mirnayib müəllim Həsənoğludur. İcazənizlə Mirnayib müəllimi dəvət edirəm. Mirnayib müəllim, buyurun. Xoş gəlmişsiniz, axşamınız xeyir olsun. Buyurun, keçin. Mikrofonlarımız oradadır, istədiyiniz zaman götürə bilərsiniz. Ümid edirəm ki, hər şey qaydasındadır, yaxşısınız. Təbii ki, söhbətimiz olacaq, danışacağıq hələ uzun-uzun. Və digər qonağımızı dəvət etmək istəyirəm. Musiqili qonağımızdır. Öz gözəl ifalarıyla, öz gözəl muğam ifalarıyla Azərbaycan səhnəsində məcnunu olan, Azərbaycan səhnəsinin məcnunu olan, məcnun rolunda Azərbaycan Respublikasının əməkdar artisti Elnur Zeynalov buradadır və o tək gəlməyib, tələbələri Mirzəli Qələndarov, Əli Həsənovla birlikdə. Buyurun, Elnur müəllim. Xoş gəlmişsiniz, axşamınız xeyir olsun. Buyurun. Təbii ki, Elnur müəllimin... Elnur müəllimi və tələbələrini müşahidə edəcək bizim dəyərli triomuz da buradadır. Tarda Sənan Əliyev, kəmançada Elvin Novruzov və nağarada Dadaşov Ruhulla buradadır. Xoş gəlmişsiniz. Axşamınız bir daha xeyir olsun. Necəsiniz Mirnayib müəllim? Buyurun. Mikrofonu götürə bilərsiniz. Çox sağ olun. Minnətdarım və bayaq siz dediyiniz kimi 33 ilin keçmiş bir tarixini bəlkə də o zamanlar heç vaxt ağlımıza gəlməzdi ki, nə vaxtsa 20 yanvar haqqında nələrsə danışmalı olacaq. Amma məncə o dövrdə sizin bilirəm ki, çox hələ yeni başlamış, 88-ci ildən etibarən səhv etmirəmsə fotoqrafiyaya da. Yox, fotoqrafiyada mən daha tez, 82-ci ildə peşəkar fotoqraf etmişdim, başlamışam. Sadəcə olaraq azadlıq hərəkatının başlanması, meydan hərəkatı və məni gətirib sənədli fotoqrafiya çıxardı. Demək olar ki, mənim üçün əslində həmin o hadisələr zamanı atdığım fotojurnalistikada ilk addımlarım olubdur. O dövrün Mirnayib müəllim fotoqrafiyası ilə, fotojurnalistikası ilə indiki fotojurnalistika haqqında yerlə göy qədər fərq var. Bunu siz daha yaxşı bilirsiniz təbii ki. O dövrdə insanlar kameradan biraz qorxurdular. Bilirsiniz, ən böyük problemlərin birini o dövrlər biz nədə yaşayırdıq? 90-cı ilə qədər bu meydan hadisələri başlayanda insanların fotokameradan, o vaxtlar daha çox kinokamera idi, videokamera o vaxtlar çox az idi. İnsanlar ümumiyyətlə kamera qarşısında durmaqdan çox çəkinirdilər. Bunun da problemi onda idi ki, Sovet ideologiyası, böyük bir Sovet dövlətinin, bir imperiyanın biz vətəndaşları idik. Daha səliqəli foto çəkilməli idi.
Sosrealizm deyilən bir şey vardı, zəhmətkeş insanların həyatından, onların peşəsindən, necə deyirlər, kolxozçu həyatının romantikasından, fəhlə romantikasından olan fotolar adətən çəkilirdi və sovet həyatının o müsbət tərəflərini göstərməyə istiqamətlənmişdi. Sadəcə olaraq bu meydan hərəkatları başlayandı və bizim o vaxtı indiki kimi ətraf mühitdən hansısa bir informasiya alaq və deyək ki, məsəl üçün, filan hadisəni hansısa dünya fotoqrafı bu cür çəkib, mən bunu başqa cür çəkəcəm. Əslində, bu informasiya çox kasıb idi və demək olar ki, biz onların bəzi nümunələrini görmüşdük ki, məsəl üçün, nə isə çəkilib və Sovet hökumətində belə bir şey var idi ki, nə isə əgər dövlət daxilinə sızdırırdısa informasiyanı, onlar yalnız göstərirdilər ki, məsəl üçün, zəhmətkeşlərin xaricdəki, necə deyərlər, səfalətdə yaşamağı, fəhlələrin nəyəsə etiraz eləməyi belə orada. Bu, Sovet xalqına xas olmayan idi. Və 33 il öncəsində Azərbaycan xalqı o belə ayağa qalxması və o azadlığı uğrunda mübarizə aparması ilə bütün sahələr əlbəttə ki, dəyişdi. Bütün sahələrdə böyük bir inqilab baş verdi. O cümlədən də fotoqrafiyada biz çəkilən fotoları indi incələyəndə siz daha yaxşı bilərsiniz təbii ki, amma adi sirabi bir vətəndaş kimi baxanda, misal üçün, baxırsan ki, necə çətin şərtlərdə, istər vəziyyət olaraq, istər fotokamera olaraq, indi hər şey daha müasirləşib, çəkmək daha rahatdır, amma siz çox çətin formada, həm sizin timsalınızda, digər fotoqraflarımızda o fotoları bugünə qədər gətirib çıxarıblar. Bilirsiniz, o vaxt ümumiyyətlə, texnologiyanın başqa bir səviyyədə inkişaf edilməsi, indiki dövrlə müqayisə eləmək olmaz. Ona görə ki, indi əgər olmasın, elə bir hadisə olmuş olsaydı, bütün dünya mediaları demək olar ki, Azərbaycan haqqında nəsə bilərdi. O vaxt biz elə bilir ki, bir dərin quyunun içərisində idik və o quyunun qapısını, yuxarı qapağını istəyəndə açardılar. Oradan biz bir günəş ışığı görərdik. Yerdə qalan vaxtı biz öz aramızda, öz bir-birimizlə yalnız münasibətlər olardı. Amma bununla yanaşı o dövrün də müəyyən Azərbaycan fotojurnalistləri olub. Onlar demək olar ki, mən onları özümə bir müəllim kimi sayılməmişim. Onların, məsəl üçün, çəkdiyi fotolarla mən özümünküləri tutuşduranda mən görmüşəm ki, həqiqətən də mən o vaxt bir 28 yaşlı bir adam, Komünist Partiyasının üzvü, gənc. Mən həyata bəlkə başqa cür baxmışam. Onlar daha peşəkar, onlar prosesləri daha cür izləyiblər. Mən daha çox çəkdiyim fotolarda öz vətəndaş mövqeyimi göstərməyə çalışmışam. Biz təbii ki, o fotolardan izləyəcəyik, monitora gələcək, müdavim müəllimin fotolarını izləyəcəyik. Mümkündürsə, hal-hazırda... Buyurun. Burada göstərilən fotolar sırf yalnız mənimki olmayacaq. Burada obri fotoqraflarında işlə olacaq. Amma bu göstərilən foto hal-hazırdakı mənimkidir. İndi hal-hazırda göstərilənlər sırf sizin fotolarınız olacaq. Ona görə necə xatırlayırsınız? Sizin üçün əlbəttə ki, o dönəmdə çətin idi, indiki dönəmdə onu xatırladıqca. Çünki fotolar illər keçdikcə daha da mənalılaşır, daha da o mənəvi yükü çoxalır deyərdim. Sizin üçün necə xatırlanır indi, Mirnayib müəllim? Bilirsiniz, fotolar ümumiyyətlə həyatda qaldıqca onun çəkisi artır. Və bilirsiniz, o keçən 33 il keçibsə artıq, bəlkə də onu o dövrdə biz çəkəndə biz heç vaxt fikirləşmirdik ki, bu 33 ildən sonra bu nümayiş olunacaq və bu fotolar demək olar ki, nə isə çatıracaq. Bu ərazi haradır? Bu ərazi, mən deyim ki, keçmiş avtovağzal deyilən bir yer idi və bu gördüyümüz insanlar o vaxtı orada arxada plakatlar da gəlir. Bunlar şəhidlərin 40 mərasimində çəkilmiş fotodur və onlar belə bir şəhidlərin portretindən ibarət olaraq demək olar ki, bir yürüş eləyirdilər şəhidlər xiyabanına. Bundan başqa burada bir başqa fotod olacaq. Amma oradakı fotoda isə Sumqayıtdan insanlar böyük bir dəstə ilə piyada şəhidlər xiyabanına gəlirdi. Bu 40 mərasimində olandı. Amma bilirsiniz, biz əgər fotoları çəkməyə ayın 18-i, 19-u yanvardan başlamışdıqsa,
O vaxt 40 gün Bakı şəhəri bir matəmdə qaldı və bu matəm dövründə demək olar ki, mütəmadi olaraq biz fotoqraflar nələrsə çəkirdik. Ona görə ki, hər gün nəsə bir hadisə baş verirdi və indi mən deyim ki, o dövrlər Bakı şəhərində rəsmi komendant saatı, hərbi vəziyyət elan olmuşdu. Amma ona baxmayaraq? Ona baxmayaraq azərbaycanlılar, Bakıda yaşayanlar, rayonların da çoxunda insanlar öz evlərindən çıxdılar və təsəvvür edin ki, böyük hərbi vertolyotlar şəhərdə çox aşağı məsafədən uçur və bir xof yaratmaq üçün olan bir şeydir. Amma bununla bərabər insanların o böyük bir imperiya nifrəti onların bu haqsızlığına demək olar ki, narazılıq olaraq küçələrə çıxırdılar və daimi indiki bax o prezident aparatının qarşısında Şəhidlər xiyabanında 40 gün dayanmadan insanlar oldu. Növbəti fotoya keçək. Azərbaycan bayrağını görürük. Burada Azərbaycan bayrağının yanaşı o vaxtı belə bir simvol olaraq Bozqurdu gətirdilər Şəhidlər xiyabanına. Bu 20 yanvar ərazisindən başladı gəlməyə və onu bu cür gətirdilər. Oradakı məşəlin yanında da dayandı bir neçə gün. Sonra onu oradan yığışdırdılar. Əslində bir sualım olacaq tam olaraq o günlə bağlı. Fotolar bitsin, ondan sonra ünvanlayaram. Alımdadır. Növbəti fotoya keçək. Bu fotolar, dəyərli izləyicilər, sırf Mir Naib müəllimin məhz 33 il öncə çəkdiyi fotolardır. Şəhidlərimizin plakatlarda fotolarını görürük. Mir Naib müəllim, bu formada axın var idi. Bu, bilirsiniz, şəhərin müəyyən nöqtələrindən insanlar Şəhidlər xiyabanına gəlirdilər. Və bu da aksiyada 20 yanvardan Şəhidlər xiyabanına gələn idi. Bu, demək olar ki, hadisədən sonraki bir dövründür. İndi orada fotolar var ki, sırf 20 yanvar günü çəkilib, eləsi var 19-cu günü prezident aparatının qabağında çəkilib və yaxud indiki Çayarşəhər metrosunun qabağında necə tankların hərəkət edən anında çəkilib. Yəni ki, bu cür o dövrü əhatə edən fotolar var. Amma mən deyim ki, bütün bu fotoları biz burada bugün nümayiş edəmirik. Təbii, təbii ki. Və bunlardan bir neçəsi. Bəli. Sizin üçün hansı daha ağrılı, təbii ki, hər birinin öz tarixi və hekayəsi var əminəm, amma əlbət ki, biri vardır ki, sizin üçün çox belə, çox başqa bir yerdədir, daha çox dərinə inən, daha çox mənəviyyatı belə yükləyən, incidən bir foto illa ki var. Bilirsiniz, bu fotoların içində mənim üçün daim mən bunu mütəmadi bir yerlərdə demişəm. Mənim indiki o vaxt Semaşka xəstəxanası deyildi. Onun meyitxanasında olan fotonu çəkmişəm və fotonu çəkib mən oradan çıxmışam. Ona görə ki, orada artıq bizdə belə bir, necə deyirəm, bir atmosfera deyirdik ki, çoxlu şayələr var idi, çoxlu inanmadığımız qədər çoxlu sözlər eşitmişdik ki, biz bu informasiyanın qabağında doğrusu deyim ki, aciz idik. Və həmin orada mən çəkdiyim fotonu mən apardım, lenti aşkarladım və o lenti çap eləyəndə yalnız gördüm ki, iki gün bundan qabaq söhbət elədiyim öz tələbə yoldaşım Azərdir. Yəni ki, o uzanıb, təcil yardım maşından onu düşürdüblər, güllə dəyib və onun sinəsində bir qərənfil var. Və bu demək olar ki, o insanın, deyir, tanıdığın adamlara hadisələr toxunanda sənin üçün daha bu... Hər kəs deyir, ölümü o zaman anlayacaq ki, onun İraq olsun təbii ki. Amma bu haqdır, ölüm haqdır, amma hər kəs ölümü o zaman tam dərinliklə anlayır ki, onun sevdiyi şəxs dünyadan köçür. Mən əminəm ki, bu sizin üçün çox böyük bir... Və mən sizə deyim ki, həmin hadisədən iki gün qabaq mən həmin adamla... öz institutumuzda həyətdə dayanıb söhbət eləmişdim. Və həmin əynində qeydiyi paltar, mən onu orada seçə bilməmişdim. Mən qalır mı foto sizdə? Bəli, o foto məndə var. Bir neçə fotodur, onu çəkmişəm. Yəni, onu daha iri planda çəkdiyimi mən sonra qabağıma qoyanda baxıram ki, çap eləyəndə yalnız ki, ona görə ki, negativdə müəyyən şeyləri insan seçə bilmir. Çəkilişdə də bunu seçə bilməmişəm. Amma orada sonra çap eləyəndə mən gördüm ki,
Bu deməli, bu dəhşətdir sadəcə. Bu insanlıq faciəsidir. Bu çox ağırdır. Mən bilirəm ki, siz təkcə 20 yanvar faciəsində yox, həm də digər çəkdiyiniz o ağrılı, acılı tarixlər Azərbaycanın tarixində çoxdur. Azərbaycan o tarixlərdən keçə-keçə bu günlərə gəlib çatıb. Hər birinin sizin üçün çox ayrı yeri var. Bu İncəsənət Muzeyinin qarşısıdır deyəsən. Bu İncəsənət Muzeyinin qarşısı həm də ki, prezident aparatının qabağı və mən bir şey deyim ki, o vaxt o qabağındakı yol ağacları var idi. O ağaclar çox belə balacaydı o vaxtı. İndi böyüdülər. Və onların təsəvvürəm ki, mən şahid olmuşam ki, partbiletlər atılırdı o ağaçların dibinə və belə bir qalaqla belə qıpqırmızı partbiletlər. İndi mənim çəkdiyim ağ-qara fotolardır. Rəngli çəkən fotoqrafların işləri var ki, orada həmin o qırmızı partbiletlər oradadır və yaxud prezident aparatının qabağında partbileti yandırıb göydə məşəl kimi etirazını bildirirlər. Yəni ki, bütün hamısı o dövr elə bil ki, gözümüzün qabağındadır. Hərdən mən prezident aparatının qabağından keçəndə həmin o şam ağaçlarına baxıram. Deyirəm ki, həmin şam ağaçları indi hara qalxıblar. Amma o vaxtı onların boyu bəlkə də 1 metr heç deyildi. Mirnayim müəllim, mən əminəm ki, burada həm Əli, həm Mirzəli, bizim yaşımız imkan vermir o tarixi xatırlamağa. Amma gözümüzü açandan, ağlımız kəsəndən, yəni mən 20 yanvar faciəsindən 2 il sonra doğulmuşam. Amma hər zaman o uşaq şüur altısında, uşaq yaddaşında evimizdə bugün 19-u, 20-si, ümumiyyətlə yanvar ayı çox belə hüzünlü, çox kədərli. Biz adi sıravi vətəndaşıq, amma bu hadisələrin çox arxa fonundayıq, amma yenə də o qədər ağrılıdır ki, mən bunu anamdan, atamdan, onların göz yaşından o qədər işitmişəm, eyni zamanda düşünürəm Əli də, Mirzəli də. Elnur müəllim, sizin açığı bilmirəm o dönəm yadınızdadır. Yadımdadır, mənim o vaxtı 9 yaşım vardı. Xatırlayarsınız o zaman? Xatırlayıram, bəli, çünki mən 19-un yanvar mənim 19-undan 20-sinə keçən gecə, çünki mən həmən günü əməliyyat olunmuşdum Ağdamda və həmən gecəsi də Ağdamda da bir partlayış olmuşdu, avtovağzalı partlatmışdılar. Yəni 19-undan 20-sinə... Danışacaq bundan, Elnur müəllim, hal-hazırda reklama ayrılmalıyıq. Qaydanda ilə sizinlə söhbətinizlə davam edəcəyik. Gidme kalan ya,
sağ olun Nur müəllim. Təşəkkür edirik. Və biz bayaq söhbət edirdik əslində. Söhbətimiz yarım qaldı, reklama keçidi aldıq. Həmin dövrü siz 9 yaşınız var dediniz, xatırlayırdınız. Bəli, 9 yaşım vardı. O vaxtı 19-cu günü mən əməliyyat olmuşdum Ağdamda, Ağdam şəhərində. Və həmin günü 19-cu gecəsi Ağdamda da səhv etmirəm, şimdi uşaqlıqdan beynimdə qalıb, amma səhv etmirəm. Orada bir partlayış da olmuşdu Ağdamda. Çünki o dövrdən etibarən artıq Mirnayib müəllim daha bunu canlı şahididir. Ermənilər Azərbaycanın ərazi bütövlüyünə göz dikmişdilər. Bəli, həmin gecəsi Ağdamda bir partlayış olmuşdu, o da mənim yadımdadır. Və mən əməliyyat olundum, aylana yaxın anam başım üzərində idi və sakitləşdirdi, yəni qorxma falan və aradan bir neçə saat keçdikdən sonra bəs ağlayaraq mənə dedi ki, bəs Bakıda bəs qırğın törədilir. Yəni ölənlərimiz var. Rus əskərləri bəs bizim Sovet orada ordusu, Sovet ordusu bizim orada dinc əhalimizi və yəni öldürmüşdü, qətlə yetirmişdi. Və o vaxtda mənim beynimdədir. Hətta orada mən yadımdadır ki, aləm qarış dəymişdi bir-birinə. Siz hamı ağlayırdı ki, kimsənin əli çatmırdı Bakıya, amma ürəkləri buradaydı. Yəni, bilirsiniz, Azərbaycanımızın azadlığı uğrunda şəhid oldular bəli. O insanlar. Onların ruhları qarşısında baş əyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugün biz müstəqil Azərbaycanda yaşayırıq və biz onların sayəsində yaşayırıq, müstəqiliyi əldə etmişik. Bəli. Azadlığımızın təməlini məhz 20 yanvarda bizim canı ilə, qanı ilə özlərini, həyatlarını qurban edən şəhidlərimiz yazdı. Mirnayib müəllim, o dönəmdə Cəlləbadda da olmuşdu, Neftçalıda da onlar qırğınlar törədirdilər, Sovet ordusunun əskərləri. Siz Bakıdan başqa digər bölgələrdə heç getdinizmi, oldunuzmu? Bilirsiniz, o dövr artıq elə oldu ki, Bakının ətrafları, yollar bağlandı və nəqliyyat indiki kimi deyildi. O vaxtlar deyəsiz ki, haradasa. Amma şəhərin artıq giriş-çıxışına da nəzarət götürüldü. Demək olar ki, hamı öz... Neftçalada bir də ki, bilirsiniz, informasiyanın yoxluğu elə bir dərəcəyə idi ki, bayaq deyir ki, orada eşidildi ki, qırğın olub. Bəli. Bilirsiniz, qırğının sayı, hələ Bakıda biz neçəsini bilirdik. Biz deyirdik ki, öldürülən insanların sayı mindən çoxdur. Yəni ki, informasiya qıtlığı böyük bir boşluq yaratmışdı. Bəli, təbii ki. O ərəfədə bilirsiniz ki, televiziya blokunun patladılması. Dövlət televiziyasının bloku dağıdılmışdı, bəli. Və demək olar ki, heç bir informasiya alınmırdı və yalnız şayələrlə. Məsəl üçün, kimsə gördüyü bir 10 nəfərin haradasa həlak olması ağızdan ağıza artıq keçəndə bu olurdu sayı 100, 200, bəli. 300. Düzdür, 700 nəfərə qədər yaralanmış insan da bil ki, o dünyanı görüb geri qayıdanlar olubdu. Bir də ki, bunların ailələri, ailələri geridə qalan kimlərsə, əzizlər. Bütün bunların insanlardan xəbərsizliyi, bir də ki, böyük bir insanların çoxunu tutub Azərbaycandan qırağa aparmışdılar. Rusiyanın demək olar ki, müəyyən şəhərlərini aparıb çıxartmışdılar. Onlardan da xəbər yox idi. Və bu itkin düşənlərin çox haqqında bax bilirsiniz necə deyirdilər. Məsəl üçün deyirdilər ki, gəmi ilə çalışırlar ölənləri çıxartmağa, təyyarə ilə çıxardıblar. Əslində tutulan adamları təyyarə ilə çıxartmışdılar. Və o adamlar haqqında çox bir 10 gündən, 15 gündən sonra məlumat alındı. İtkin düşənlər yavaş-yavaş elə ki, Azərbaycana qayıdanda insanlar. Amma həqiqətən də o 1000 nəfərlik söz gəlişi, informasiya var idi və ortada yoxdur bu insanlar. Kimin oğlu, kiminin bacısı, kiminin qardaşı. Bu adamlar yoxdur deyən. Elə bir boşluq yaranmışdı ki, sizə deyirəm ki, inam deyilən bir şey, biz inanmırdıq ki, bizi bu ölkə bu cür cəzalandırar. Biz gümanımız var ki, böyük bir sovet xalqıyıq biz, cibimizdə qırmızı pasportumuz var, bizə heç kim heç nə deməyəcək və bilirsiniz, və birdən o böyük qara əlini qaldırıb bizim xalqın başına bu sovet şapalağı deyəndən sonra biz artıq bildik ki, artıq
bu dövlətin vətəndaşı deyilik. Deyilik və biz artıq öz azadlığımızı təmin etməliyik. Hər kəsdə əli alın, əhali hər kəsdə öz növbəsində, öz istiqamətində, öz mühitində o azadlıq üçün çalışdı. Mirnayib müəllim kimi təbii ki, onun timsalında digər fotoqraflarımız, videoqraflarımız var idi ki, o dönəmi bəzi insanlar öz şəxsi kameraları ilə, bəziləri fotojurnalistikada fotoaparatı ilə əbədiləşdirirdi. Mirnayib müəllim, təbii ki, biz 20 yanvar haqqında bayaq da söylədim, eşidirik, oxuyuruq, bilirik, öyrənmişik və o faciənin geridə qalan insanları ki var. Təbii ki, şəhid olanlar təkcə şəhid olub azadlıq yazmadılar. Geridə qalan insanlar da onlarla birlikdə o acını dadtdılar. O acını 33 ildə evlərində yaşayan insanlar var. Siz də bilirəm ki, bu əsnada, bu istiqamətdə bir çox işlər görmüşsünüz. Sabahları biz dəyərli izləyicilər saat 16:00-da Space televiziyasında faciənin fotosunu sizə təqdim edəcəyik. Mirnayib müəllim. Bəli, belə bir sənədli film çəkmişik. Bu filmi çəkməkdə bizim əsas məqsədimiz bu sırf Azərbaycan Fotoqraflar Birliyinin öz layihəsidir. Biz bu filmi çəkməkdə biz bu hadisələri çəkən fotoqrafları cəmiyyətə tanıtmaq idi məqsədimiz. Bilirsiniz, adətən deyilir ki, məsəl üçün, bu foto çəkilib və o insanlardan çox artıq dünyada yoxdur. Mirnayib müəllim, çox üzr istəyirəm. Fraqmentlərə baxaq, davamında isə şərh edərik. 19-da artıq Bakıya gələndə yolda və o elə bir kadrım da var mənim. Məsəl üçün, mən vəfatlı fotoda da göstərə bilərəm. Məsəl üçün, bax, bu kadr, məsəl üçün, həmən o gecə keçirən, bax, görürsünüz, hərbi hissələr yaxud burada. Tanklardır, sonradakı canlı qüvvə. Mən orada olan, gələndə hiss elədim ki, nə isə bu dəfə bunların arasında güclü canlanma var. Amma yenə də deyirəm, ağlımıza gəlməzdi ki, məhz əmən günün axşamı bu hadisə baş verəcək. 19-20-si, belə deyək, biz ancaq güllə səslərinə qulaq asırdıq. Çünki o zaman ki, cəmaat mütəşəkkil şəkildə çıxırdılar, hamısı barikadalar yaradırdılar. Yəni, hamı şəhəri qorumaq istəyirdi. Mən həmin dövrdə Gənclik Moldu jurnalında işləyirdim. Gündəlik, yəni mətbuat olmadığına görə biz bütün işləri əvvəlcədən bir neçə ay qabaqcadan hazırlayırdıq materialları. O gecə bizim üçün bir gözlənilməz bir gecə idi. Salyan kazarmasının qarşısında 20 yanvar günü mən bu kadrları çəkmişəm. O vaxtı çəkmək mümkün deyildi. Heç cürə yaxınlaşmaq olmurdu bunlara. Mən nə tər çəkmişəm, indi daha yadımda deyil. Ancaq ki, bilirəm ki, biraz çevik işləmişəm. Və bu kadrları çəkə-çəkə mən bu hissəyə də fikir verdim. Bu hissədə fanerkanın altında bir neçə şəhid var idi. Burada da, deməli, avtobuslar gəlib Tbilisi prospekt tərəfdən pis gündə idi onlarda. Yadıma salıram ki, o Salyansk kazarmadan gələn avtobuslar, maşınlar gəldilər, burada yığıldılar. Da, orada daşı bıraxmadılar bunları. Buradan gələndə komendantsk vaxt idi da. Mən qorxdum ki, şəhidlərə aparıram, birdən aeroportda tutub alarlarımlə. Onca plyonkanı da götdüm. Düşdüm bir şeyə, başım, qoydum zimmədə. Və də şəkilləri qoymuşdum, konfet, şokolad korbkasını çək qoymuşdum, bir gəl şokolad aparandı. Elə bir öz dağılımla da. Onu yapab getmişdim, o da plyonkanı da aldı ki, lazım olsa biz burada geç çap elətdirəcəyik, öyrətmirdilər bunlar. Qoy qalsın bizdə. Hamı göz yaşı içində. Deməli, meyitləri gətirdilər bastırmağa şəhidlər xiyabanına. İnsan ələ tərpənmə mümkün deyirdi. İnsanlar çox mehriban idilər. O qədər insanlar bir-birinə mehriban idilər ki, yəni buna həsəd aparmaq olar. Bugün ona həsəd aparmaq olar. Yəni bugün insanlar belə mehriban olsalar, daha yaxşı olar. Sonra o tabutların aparılması kadrları var idi. Onlar mənə ilə gəlir ki, o hündür mərtəbəli bir yerdən mənə ilə gəlir ki, Moskva mehmanxanasının hansısa bir mərtəbəsindən çəkilmişdi. Çünki hündürdən çəkilmiş kadrlar idi. Tabutlar da açıq-aşkar
yani İslam dininin kaydalarına göre yaşıl örtüklerle ben o kadrları çok güzel hatırlıyorum ama onları ben tapabilmedim. Defne gününde gittim o şehitler hıyabanında adlandırır o yeri. Gittim orada çekmeye. O vaxta cemaatta da o kadar aparat yoktu yediğini kimi. Ona göre aparatını görenleri bir başa bir axırdılar çekmeye. Çektim, görəndə o məzarları. Yadıma düşdü o bir işəgin bir nənə rəsmi var. Apofeoz vayını. Он передал ту трагедию, через которую народ прошел. То, что день похорон происходило, это просто не передать. Это такая трагедия, там просто невероятно. Там везде по дороге, вот это где лестницы, да, спускаются, гвоздики клеились, цеплялись прямо на стенку. Вот эту всю стену делали из гвоздик. Вот она была вся красная. Вот дорога, вот на цвет то, что было снято, очень страшно смотрелось. Да, это трагедия человеческая, там то, что там происходило, то надо смотреть. Değerli izleyiciler, bir daha qeyd edim ki, faciənin fotosunu sabah saat 16:00-da Space televiziyasında izləyə biləcəksiniz. Minay müəllim çox apardı, çox kövrəltdi. Məni bilmirəm, Asim müəllimin o kövrəlməyi ümumiyyətlə çox belə qəribə təsir etdi. Bilirsiniz, bu filmi ən başçası biz bu qərara gəlib bu filmi çəkmək. Bu film cəmi 4 nəfərin yaradıcılığının məhsuludur. Layihənin rəhbəri mən olmuşam. Həm məsləhətçisi, həm layihənin rəhbəri. Orada rejissor, operator Fərqanə olub. Fərqanə Qasımlı, Ayaz Mükəlzadə və Xətayi Fərqanənin həyat yoldaşı. O, bizə texniki dəstək verib. Təsəvvür edin ki, bu 4 adamın bir yerə toplaşıb, belə bir film ortaya çıxırmış. İlk əvvəl başlayanda biz ömrümüzdə fotoqraf kimi film çəkməmişdik. Yəni, bu bizim bir özümüz haqqında, bilirsiniz. Bu film əslində fotoqrafların fotoqraflar haqqında çəkdiyi bir filmdir. Sənədli filmdə həm də həmin fotolardan istifadə etmişsiniz. Rənglənibmi fotolar, yoxsa rəngli çəkilən fotolar idi? Yox, burada həm rəngli fotolar var, həm ağ-qara fotolar var. Ona görə ki, fotoqrafların çoxu o dövrdə ağ-qara çəkiblər. Rəngli çəkənlər burada olub, Hüseyin Hüseynzadə olub çəkən, Aleq Litvin olub, Malik Şərifov olub, sonra Tahir Cəfər olub, onlar rəngli çəkiblər. Amma yerdə qalan fotoqraflar demək olar ki, bunu ağ-qara çəkiblər və bu çəkilən fotoların da demək olar ki, çoxu bugünə kimi gəlib çıxmayıb artıq. Çünki orada bir məqam var idi. Deməli, orada bir fikir səsləndirildi ki, şokolad qutusunun içində gizlədilirdi. Böyük ehtimal tapılsa alınacaq idi. Yox, bilirsiniz, o şokolad karobkasının içində gizlədilən fotoları, indi orada bunun kiçik bir informasiyadır bu film haqqında. Mehdi Abbasov o vaxtı bu plonkaları, şəkilləri Moskvaya aparıb. Və Moskvada bunu sərgiləmək olubdur. Eynən də Malik Şərifov gedib Moskvaya. Və çox təəssüflər ki, həmin Moskvaya gedən lentlər aparılıb. Fotonu çap eləyib, buradan oraya aparmaq mümkün deyildi, bıraxılmırdı. Və həmin lentləri orada sonradan Sovet hökumətinin KQB-si müsadirə eləyib və o lentlər itib. Aydındır. Mirdar müəllim, çox sağ olun, çox təşəkkür edirəm. Biz danışacaq hələ, sizin digər filminiz də var ki, ondan da danışacaq. Elnur müəllim bugün bura tək gəlməyib, sənətkar da öz növbəsində, həm də tələbə yetişdirməklə gələcəyə Azərbaycan musiqisinin öz tövbəsini verir. Elnur müəllim iki tələbəsi ilə gəlib, mən bayaq da söylədim, Əli və Mirzəli ilə bərabər. Mən çox istəyərdim ki, hal-hazırda mümkün olarsa sizin tələbələrinizdən bir ifa alaq. Əli, Mirzəli mənim tələbələrimdir.
Asıl Zeynallı adına Musiqi Kolejinin tələbələrdir, 4-cü kurs tələbələrdir. Tələbələrim var çoxdur, amma bu günlərin bunların səsi biraz yaxşıdır. Biraz... Hamı xəstədir onsuz da bu dönəmlər. Ona görə bugün bunlar gəlib, inşallah gələn dəfədə digərləri gətirəcək. Əli buyursun. Buyur, Əli, səni dinləyək. Dəyərli izləyicilər, hal-hazırda Əlidən canlı muğam eşidəcəyik. Hüreğinde can
korkuram ki Mehmet'im bağrım ağlar şala şala bağrım ağlar şala şala özü yaşka yana yana özü yaşka Bəli, dəyərli izləyicilər, bir axşam səhnədəni izləyirsiniz. Bir axşam səhnədənin bugünkü bölümü məhz Azərbaycanın müstəqilliyi tarixi ilə bağlıdır, anım günüdür. Reklamlardan öncə Elnur müəllimin tələbəsi Əli çox gözəl bir muğam ifa etdi. Elnur müəllim, necə deyərlər, o sizin öz dəsti xəttinizi Əliyə də öyrətmişsiniz. Mən əminəm ki, bütün tələbələrinizə də öyrədirsiniz. Əlbəttə ki, tələbələr arasında seçkilik heç vaxt olmaz. Yəni, o mümkün də deyil. Çünki biz yəni, ustadlarımızdan belə görmüşük. Mən buradan fürsətdən istifadə edib öz ustadımı, Azərbaycanda iş muğam professoru, xalq artistimiz, Şöhrət Ordenli, İstiqlal Ordenli, Hacı Arif Babayevi, Arif müəllim, salamlayıram. Allah can sağlığı versin, Allah var eləsin Arif müəllimi. Arif müəllim mənə nə keçibsə, mən də çalışıram ki, yəni öyrəndiyimdən, yəni tələbələrimi öyrədə bilim və öyrədə bilirəmsə nə xoş mənə. Əli də mənim yaxşı tələbələrimdən biridir, səsi də yaxşı səsdir, yaxşı yumuşaq səsdir, məlahətli səsdir və Və əlinin gələcəyi çox yaxşı olacaq inşallah. Çünki üzərində çalışqandır. Biraz da daha çox çalışmalıdır. Bir balaca tənbəliklər var. Əgər valideynlər baxırsa, o efir vasitəsindən də deyim. Düzdür, əsas səsdir, o var. Maşallah, boy buxunu var. Mədəniyyəti də öz yerindədir. Tərbiyələri, qanacaqları. Nəyin ki, Əli Mirzəli də həmsinin. İnanıram ki, gələcəkdə yəni belə davam etsə, Əli yaxşı xanəndə olacaq. İnşallah, mən orada diqqət edirdim. Əli ifa edərkən həm də eyni zamanda sizə baxırdı, siz də ona ötürürdünüz bəzi məqamları. Bəli, bu çox gözəldir. O dərs prosesində olan bir şeylərdir. İndi burada da indi efirdir, efir həyəcanı tamam təbii başqadır. Təbii ki. Necə deyim, mən 50 yaşda olanda hələ efirlərə çıxmırdım, amma bugün 50 maşallah bu yaşda, gənc yaşında efirlərdədir. Uğurları bol olsun. Amin inşallah. Yenə deyirəm, nəyin kəlli, ümumiyyətcə bütün tələbələrimə deyirəm ki, nə qədər üzərlərində çalışsalar azdır. Bəli. Daha çox çalışsınlar, daha çox, necə deyim, qəzəl öyrənsinlər, şeir əzbərləsinlər, ümumiyyən mahnılara daha çox müraciət etsinlər. Muğam onsuz da... 4-cü kurs tələbəsidir. Artıq demək olar ki, 7 əsas muğamın hər birini bilirlər. Yavaş-yavaş öyrəniblər. İnşallah bundan sonra konservatoriya qəbul olarlar yəqin ki. Orada da davam elətdirəcəklər və təkrarlanacaq. Amma ən çox öz yaradıcılıqlarına, mahnı yaradıcılığına üstünlüyünü versinlər. Mahnı seçimi təbii ki. Bəli, xalq mahnılardır, bəstəkar mahnılarımızdır. Yeni bizim müasir mahnılarımıza da müraciət etsinlər, yəni çəkinməsinlər. İfa etdiyi mahnı xalq mahnısı idi. Bəli, xalq mahnısıdır. Bunu bizim bir çox sənətkarlarımız ifa edib. Amma mən bu mahnını öyrənmişəm ustadım Arif Babayevdən. Demək olar ki, Arif müəllim mahnının möhrünü vurmuşdu. Bir daha salamlayıram Arif müəllimi. Arif müəllim mahnı elə bir ifa edib ki, yəni inşallah dinləyərsiniz, görərsiniz ki, necə də əvəz olunmaz bir ifa edib Arif müəllim. Ümumiyyətlə, Arif müəllim nəyin ki, mahnını, Arif müəllim hansı mahnını ifa edibsə, o mahnında möhrün vurub. Ən azından bir 30-40 il sonra gələk oxuyasan o mahnılar. Allah ömrünü uzun etsin Arif müəllimin. Bir daha salamlayırıq. Bizim Azərbaycanımızın dəyərli sənətkarıdır. Mirnayib müəllim, Azərbaycan fotoqrafiyasının milliləşməsini 20 yanvar faciəsi başlattı deyə bilərikmi? Bilirsiniz, ümumiyyətlə, Azərbaycan fotoqrafiya sənətinin keçən illərdə artıq 1861-ci ildən bu sənət Azərbaycana gəlib
Və uzun müddət Azərbaycan fotoqrafiyasında biz Azərbaycanlı familiyaları çox az görmüşük və adətən başqa millətlərdən olanlar olub. Görür ki, bu fotoqrafiya sahəsinə İslam dininin də təsiri olub, yəni ki, insanların bu sahəyə biraz ehtiyatı, bir də ki, fotoqrafiyla məşğul olan adamlar demək olar ki, fizikanı, kimyanı, incəsənəti bilməlidir. O vaxtı fotoqrafiyanın qoyduğu, demək olar ki, kimyagər kimi sən kimyagəri eləməliydin. Fizikada da siz bütün optika qanunlarını, işıq qanunlarını bilməliydin. Bilmirəm, nəsə azərbaycanlılar yalnız 1918-ci ildən sonra Azərbaycanlı adlarına rast gəlməyə başlamışıq və çox təəssüf ki, ilk qaranquşlarımızın elə ikisini o vaxtı repressiya qurbanı olublar. Müharibədən sonra, 2-ci Dünya Müharibəsindən sonra Azərbaycanda artıq Azərbaycanlı adları, familiyaları daha çox alıb. Amma ümumiyyətlə bu hadisələrdə isə demək olar ki, Azərbaycanda fotoqrafiya sənətində Azərbaycanın milliləşməsi daha çox oldu və azərbaycanlıların adı daha çox bu sənətdə artıq hallanıb, adları çəkilməyə başladı və fotoqraf kimi özlərini daha çox göstərməyə başladı azərbaycanlılar. Bütün bunların rəğmən ancaq hansı fotoqrafiya ki, Azərbaycan haqqında çəkilib, Azərbaycanın tarixinə aiddir, bu Azərbaycanın bir sərvətidir və ən başçası fotoqrafiya özü bir sənətdir. Bəli. Tarixin elə bir yönəmidir ki, mən hərdən bir neçə dəfə başqa illərdə deyəndə bu sözümə görə məni biraz qısqançlıqla qarşılıb. Deyirəm ki, 20 yanvarı yalnız siz bu saat bizim gözümüzlə görə bilirsiniz. Bəli, təbii ki. Bax, biz bunu yaxşı mı verə bilmişik, çatıra bilmişik, çatıra bilməmişik. Yalnız siz fotoqrafiyada bizim gördüyümüzü görə biləcəksiniz. Hətta Mirnayib müəllim, bizim görmədiklərimizi, bizim bilmədiklərimizi fotoqraflar bizə göstərir. Yəni, biz xəbərdar olmaya bilərdik. Mənim heç o dönəmdə həyatda olmamışam, doğulmamışam. Mən ancaq eşitdiyimlə formalaşa bilərdi. Amma halbuki indi o qədər foto var ki, o dövrə, o tarixə aid və bir təəssürat yaradır ən azından o maşının üzərindən tank keçən foto, misal üçün o faciənin nə qədər dəhşətli, nə qədər qanlı, nə qədər acımasız olduğunu o fotoda görmək mümkündür. Bir foto kifayət edə bilir əslində. Belə, bilirsiniz, bir də ki, fotoqrafiyayla adətən belə bir hərdən mübahisələr olur. Fotoqrafiyanın özünün çatırdığı informasiyanı televiziya, kino başqa cür çatırır. Bəli. Orada hərəkət var. Amma fotoqrafiya belə bir şeydir ki, kitabı necə ki, səhifəsini açırsan, orada oxuyursan və kitabda oxuduğun hansısa mətnindən sən təəssürat yaranırsın. Bəli. Fotoqrafiyama həmin o təəssüratdır orada dayanıb və sən onu oxuyursan. Sən artıq mətni oxumursan, sən artıq burada fotoqrafiyanı oxuyursan. Bəli. Və bu demək öz-özlüyündə bir informasiyanın çatırılmasında böyük bir vasitədir. Bəli. Və mən həmişə deyirəm ki, fotoqrafiya elə bir sənətdir ki, siz bunu gecə saat 2-də də kibrit çöpü yandıra bilərsiniz, şam işığında baxa bilərsiniz, lampa işığında baxa bilərsiniz. Olmasa çölə çıxıb gecədə ay işığında da fotoqrafiya baxa bilərsiniz. Ona görə ki, bu artıq insanlara bu cür informasiya ötürür. Amma kinodur, televiziyadır. Bunun üçün texniki vasitə lazımdır. Əlavələr var, danışıq var, səs var. Və texniki onun hansısa bir dəstək olmalıdır. Bəli, təbii. Amma fotoqrafiya belədir. Çap olunmuş fotoqrafiya artıq onu nə vaxt istəsən qaldırıb o informasiyanı ala bilirsin. Asan deməyim əslində, asan deməyim düzgün çıxmaz. Amma ən əlverişli formada daha çox informasiyanı çatdıran birinci vasitə deyə bilərik məncə fotoya. Bəli, birinci vasitəni deyə bilər ki, foto bütün bu televiziyanın və kinonun da necə deyərlər, babası olduğu kimi özünün öz təsir vasitəsi olub və dünya fotojurnalistikasında belə bir hallar olub ki, deyiblər ki, məsəl üçün, televiziya yaranından sonra artıq informasiya fotojurnalistikada artıq fotoya ehtiyac olmayacaq. Amma görürsünüz, yenə də fotoqrafiya öz yerini vermir. Bəli, bəli. Düzdür. Bir bələcə informasiyanın operativ çatırılmasında artıq indi internet dövrünə elə çatılıb ki, indi hansısa bir hadisədən artıq 2 saniyə, 3 saniyə sonra fotoqrafiya artıq internet şəbəkəsinə otuzdurulur.
Doğrudur. Və bir də mən bu bəndi Misranı çox sevirəm. Deyir, bir də gördüm fotodur adam. Biz o dövrdəki insanların, o dövrdəki şəhidlərimizin o əbədiyyətə qovuşduqları anı görməklə bərabər həm də onların o fotosunu, o fotoda olan adamları indi bizim anım yerimiz, güman yerimiz, əbədiyyət yerimiz, bizim tariximiz Şəhidlər Xiyabanında onları görürük və yenə də orada fotoqrafiyanı onların yenidən çatdırıb, yeni nəslə çatdırılmasında özlərinin fotolarının da yəni mən əslində çox maraqlı mövzudur bu. Yenə də fotonun rolu böyükdür. Və bir şey deyim ki, burada biz əgər meydana şəhidlərin dəfni günü 1 milyondan çox insan gəlmişdirsə, bizim fotolarımızda həmin şahidlərin simaları var. Bəli. Və zaman keçdikcə siz təsəvvür eləyin ki, o hadisələrin içində birdən kimisə tapırsan ki, bu flankəs imiş. Bəli. Bu yaxında mən belə bir qeyri-adi bir fotomaterial əlimə düşdü. Təsəvvür eləyin ki, 88-ci il meydan hadisələrində meydanda çəkilmiş bir fotodur. Və o fotonu mən, o foto Azərbaycan Milli Tarix Muzeyində saxlanılır. Və orada mən baxıram ki, 88 yaşlı İlk Azərbaycanlı fotoqraf olan Mircavad insanların arasında 88 yaşı var bu adamın meydana gəlib və özbək paltarında bu adam meydandadır. Təsəvvür edirsiniz? Heç kim bunu bilmir. O insan 94 yaşında dünyasını dəyişib. Amma bunun 88-ci ildə bu adam gəlib meydanda orada durub və onun fotosu düşüb ora. Bəli. İndi əslində nə qədər axtarsaq, baxsaq, o qədər maraqlı məqamlar çıxacaq ki, bizim bir video materialımız var. İzninizlə izləyək, davamında isə söhbətimizi davam etdirəcəyik. Bəli, Azərbaycan xalqı o qədər bir idi ki, həmin dövrdə və o birliyi, o möhtəşəm sıxlaşmanı və azadlıq üçün vuruşmanı biz fotoqrafların, indi adlarını söyləyəcəm, Ağali Məmmədov, Asim Talıb, Fərid Əşrəfoğlu, Malik Şərifov, Hüseyin Hüseyinzadə, Mehdi Abbasov, Rafiq Nağıyev, Oleq Litvin, Rasim Sadıqov, Rauf Umud, Tahir Cəfarov, Yaşar Xəlilov kimi sənətkarların çəkdiyi fotoları sizə təqdim etdi, dəyərli izləyicilər. Təbii ki, onlardan bəziləri dünyada
dünyadan köçüb, onlara Allahdan rəhmət diləyirik. Sağ qalanlara isə can sağlığı diləyirik. Ömürləri uzun olsun və o dönəmdə o dönəmi bizə bu fotolarda gətirdiyi üçün, bu fotoları bizim gələcək nəsillərimizə təqdim etdiyi üçün minnətdarıq onlara. Əminəm ki, onlar da bu fotolara hər dəfə baxdıqca, Mirnayib müəllim burada canlı şahididir, bizimlə bərabərdir. Hər dəfə o anları, o duyğuları təkrar-təkrar yaşayırsınız. Mən düşünürəm ki, Mirnayib müəllim, çətin olar yəqin o arxivi açmaq. Bilmirəm, ildə nə qədər açırsınız, yoxsa ilin bəlli günlərində mi açırsınız? Amma çətin olar əlbət ki. Bilirsiniz, mən biraz mübaliğəsiz deyəcəm ki, əlbəttə. Zaman öz işini görür artıq. 33 il bir başqa bir tarixdir. Bəli. Və bəlkə də 10 il bundan qabaq ona bir başqa bir gözlə baxırdıq, 20 il bir başqa göz, artıq 30 il keçir. Və bilirsiniz, bu fotodakı insanların çoxu artıq bir, necə deyərlər, bir var şəxsiyyət kimi var, bir də var obraz var. Artıq bunlar çevrilib bir obraza çevriblər ki, bu hadisələrin bütün iştirakçıları bir azadlıq aparan obraza çevriliblər. Kimliyindən asılı olmayaraq, orada nə qədər adamlar var, o milyonun içərisində hər bir fotoqrafın bir yanaşması olub və hərdən deyirlər ki, bir hadisə haqqında 30-40 foto bəs eləyir də, deyirəm, yox, bu fotoların eləsində elə adamlar var ki, o adamların o hadisənin içində şahid olanda kimlərsə araşdırıb tapacaq ki, bəs bilməzsiniz ki, flan hadisədə flan kəst olub, bayaq ki, söhbətimə gətirdiyim kimi. Və mən sizə deyim ki, bu saat, məsəl üçün, Fərid Əşrəfoğlunun, Hüseyin Hüseynzadənin yaradıcılığındakı onların arxivləri durur. Amma onların arxivinin biz bu saat sizə göstərə bildiyimiz cəmi 5%-ni göstərmişik. Aydındır. Ona görə ki, onların öz şəxsi arxivi, şəxsi arxivin biri Artfaktor agentliyi Hüseyin Hüseynzadənin arxivini bayaq bir xanım çıxış eləyəndə, Asiyyət xanım, onda qorunur. Fərid Əşrəfoğlunun öz arxivi özündədir. Hələ Fərid Əşrəfoğlu öz arxivini açıqlamır. Bir də fotoqraflarda bildiyim qədər ilə, Mirnayib müəllim, qəribə bir xüsusiyyət var. Onlar çəkdikləri bütün fotoları həmişə çıxarmırlar üzə. Bəzi fotoları yayınlamaq üçün biraz elə bil ki, bunu daha loru dildə ifadə edim, elə bil ki, onlara qıymırlar, eqaislik edirlər ki, o qalsın, məndə, yəni çıxmasın, qıymırlar. Belə işitmiş, amma biz dəqiqdiyini təbii ki, siz müəyyən şeylər var ki, insanlar, fotoqrafların hər biri özündə tək işləyən adamlardır. Bunlar komanda adamı deyilir və bunların özlərinin, necə deyərlər, egolar var. Təbii. Və onlar hər bir işini ortaya çıxardanda onlar biraz bunu qısqançlıqdan çıxartmırlar. O deyir ki, bəlkə bu yaxşı deyil. Aha. Özünə o, necə deyərlər? Tam əminlik. Əminlik yox. Onu bir bələcə onlar sıxıb saxlayırlar ki, bəlkə mən bu işimi çıxartsam, mən yaxşı deyirəm. Bəlkə bu o qədər güclü foto deyil. Amma bir şey deyim ki, artıq 20 yanvar hadisəsi elə bir tarixi bir hadisə çevrilib ki, o dövr üçün aid olan hər bir foto, məsəl üçün, mənim çəkdiyim fotolar var ki, o 40 günün ərzində çəkilibdir. İnsanlar küçəyə hara bir güllə dəymişdi, kim orada yaralanmışdı, kim orada həyatını itirmişdi. Həmin yerlərə insanlar gətirib gül düzdürdülər. Və bu 40 gündən sonra da hələ qaldı oralarda. Və demək olar ki, şəhərin hər hissəsinə gedəndə sən artıq orada qərənfil görürdünsə, bilirdin ki, burada artıq heç bir iz qalmayıb. Yalnız güllə izi qalıb və yaxud kiminsə yıxıldığı yeri xüsusi işarələnib və ora qərənfil düzdürdü. Bu, həmin hadisələr haqqında yenə də bir informasiyadır. Təbii ki. Mən sizə bir söz deyim ki, o vaxt mən gördüyümü deyirəm ki, aparılan həmin o şəhidlərin tabutunun üstünə gül o qədər tökülürdü ki, yolun yarısında o gülü yığışdırırdılar ki, ona görə ki, o daha çox ağırlıq yaradırdı. Və həmin o tabutu aparan insanlar qabağı görmürdülər. O qədər gül tökülürdü. Azadlıq meydanından şəhidlər xiyabanına tanın belə bir uzaq bir məsafəni və təsəvvür edin ki, 1 milyondan artıq bir adam eyni vaxtda hərəkətə gəlir. Biz zətən o hökumət evinin qarşısındakı o insan axınının fotosu ki var,
biz düşünmürdük əslində ki, dəyərli izləyicilər, o anlar, o tarix bizim başımıza gələcək, amma məhz Sovet ordusunun 19-dan 20-sinə keçən gecə azərbaycanlıları, dinc əhalilər, əhalini başına gətirdiyi bu faciəni o dönəmdə bizim şəhidlərimiz qanıyla ödədi, amma illər keçdi, zaman dəyişdi, haqq ədalət öz yerini tapdı. 30 il sonrasında Mirnayev müəllim, mən açığı o qədər insanın hökumət evinin qarşısında görməmişdim. Yəni fotoda görmüşdüm, amma 30 il sonrasında artıq mən yəni yetişkin insan olanda biz 2-ci Qarabağ müharibəsində o qədər insanı orada tamam başqa bir havada gördük. Tamam başqa bir coşku ilə gördük. Bizim torpaqlarımız alındığı o qələbə sevinci ilə oradakı yəqin ki hamımız iştirak etmişik. O sevinç inanılmaz. İndi siz daha kədərli formasını görmüşsünüz, amma gənc nəsil daha... Mən sizin sözünüzə bir əlavə edeyim ki, siz təsəvvür edin ki, o dövrlər 1 milyondan çox insan bir hüzünlə qalxırdı şəhidlər xiyabanına. İnsanların heç birinin üzü gülmürdü, hamı çox belə başı aşağı. Sonraki devirdə ki, biz görürük ki, bu 2-ci Qarabağ müharibəsindən sonraki o abı havanı görəndə ki, insanlar coşku ilə, sevinç ilə həmin o yolu tezdən keçir və deyirsən ki, şükürlər olsun ki, bizim xalq öz tarixində bu anları da yaşamağa onlara qismət oldu. Bəli, bu qələbə tarixini yaşadıq və qeyd edim ki, bir il sonrası, 2-ci Qarabağ müharibəsinin bir il sonrasında həmin o hökumət evinin qarşısında dəyərli izləyicilər, cənab prezident və hərbçilərimiz birlikdə bizim 3000 şəhidimizin fotosu ilə birlikdə ki, yürüyürdü, birlikdə ki, adımlayırdı. Bax, o foto bizim əminəm ki, 20 yanvar faciəsində şəhid olan şəhidlərimizin ruhuna da o qədər yaxşı təsir göstərib ki, o qədər onların ruhu da şaddır və bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik, ailələrinə baş sağlığı diləyirik. Qısa aradan sonra davam edəcəyik. Dəyicilər, bir axşam səhnədə davam edir. Elə indicə canlı-canlı daha bir muğam dinləyəcəyik. Elnur müəllimin tələbəsi, digər tələbəsi Mirzəli ifa edəcək. Buyurun. Thank you.
Azərbaycan oğlanları, təşəkkür edirəm, çox sağ olun. İlnur müəllim, halal olsun, belə səslər yetişdirirsiniz və bir məqamı xüsusilə vurğulayım. Nə yaxşı ki, Azərbaycanın muğamı var, nə yaxşı ki, bizimdir və bizim bu sahədə yetişən yeni nəslimiz var, gənc nəslimiz var və siz sağ olun ki, onları yetişdirirsiniz, onları onlardan bildiklərinizi əsirgəmirsiniz. Çox sağ olun, təşəkkürümü bildirəm də Barxan. Mirzəli, mən bayaq da qeyd etdim, yaxşı tələbələrimdən biridir. Mirzəlinin də, bayaq Əliyə deydim, hamısı Mirzəliyə də aiddir. Mirzəlinin də səsi yaxşıdır. Bilirsiniz, oğlanlarda bir balaca problem olur həmişə, bu səs dəyişmə prosesi olur, amma şükürlər olsun ki, Əli də, Mirzəli də onu artıq demək olar ki, adlayıblar və artıq onların səsi formalaşmağa doğru gedir. Və mən düşünürəm ki, inşallah Allahın izni ilə bunların səsi get-gedə daha da yaxşı olacaq. Amma bayaq dediyimə qayıdıram ki, bunlar üzərlərində çox işləməlidir. Görürsünüz, Mirzəli oxuyur, səs gözəl, hər şey yaxşı, amma bir bağlaca tələskənlik var. O da ki, efir həyəcanıdır. Amma
oxuduqları ifa etdikləri mahnını nə qədər ki çox oxsalar, nə qədər ki çox məşq eləsələr, inanın ki o həyəcan da qalmaz orada. Mümkün deyil həyəcan olsun. Və üzərlərində çalışmalıdırlar. Mirzəli də oxumaqdan əlavə idmançıdır bu. Nə gözəl. Özü desə daha yaxşı olardı. Buyurun dostlar, sizi də eşidək. Mikrofonu götürün. Hoş gəlmisiniz bir daha. Açıqdır. Çox sağ olun. Mənim özüm uşaqlığımdan həm muğamla, həm idmanla məşğulam. Elnur müəllim, o mikrofonu verək. Hə, gedir, gedir. Mənim özüm uşaqlığımdan həm muğamla, həm idmanla məşğulam. Bərdə rayonunda məskunlaşmışıq, məcburi köçkün kimi. Orada Şuşara... Artıq demək elə, Mirzəli, Azərbaycanda artıq məcburi köçkün yoxdur. Şükür Allaha, Allaha min şükür olsun. Artıq bütövük. Mənim özüm Bərdə rayonunda Şuşa məktəbində təhsil almışam, 19 sonra məktəbdə və bütün müəllimlər heyətlərini buradan salamlayıram. Öz minnətdarım bildirirəm. Bəli, və uşaqlığımdan 9 yaşımdan həm muğama, həm idmana başlamışam. İdmanda da bəzi nəticələrim olubdur. Paralel çətin olmur Mirzəli? Düzü çətindir, amma Allah şükür, üzərindən gəlməyə çalışıram. Amma belə çətindir. 2020-ci ildə isə, 2021-ci ildə isə Asaf Zeynalı adına Muğam Musiqi Məktəbinə qəbul oldum. Yenə də idmanla məşğul olam. Düzü müəllim məsləhət görmür, deyir ki, yəni, bu sənətdən. Əslində çox tərs sahələrdir. Bu digər mikrofonu götürə bilərsiniz dostlar. Minayib müəllimin var mikrofonu. Çox, birisiz idman yaxşıdır, idman gözəldir, amma özün üçün nedən də bu? Gedir peşəkar döyüşünə məşğuldur. Valla gedir, bir də görsən, ağzı burnu dağılmış gəlir. Həm də orada tərriyir, eləyir, sonra səsinə problemlər yaradır və mən qadağan elətmişəm. İndi məndən xəlbət gedir deyəsən, gizlin gedir. Amma qərar verməlidir, ya o olmalıdır, çünki çox tərs sahələrdir. Çox həvəslidir, yəni musiqiyə də həvəslidir, idmana da. İndi qalmışıq belə. Əslində səhnəmizdə var elə bir sənətçimiz. Var, var. Pərviz Qasımov, salamlayır. O da bizim xanəndəmizdir. Çox gözəl xanəndəmizdir, çox da gözəl idmançımızdır. Yaxşıdır. Bunlar da yəqin şeir olmaz, amma yox, olmaz. İnşallah, xeyirlisi olsun. Əli, siz də işləyək. Mən də ekran qarşısında əyləşən tamaşaçılar salamlayıram. Mən özüm Füzuli rayonda təhsil almışam 5 il. Buradan da fürsətdən istifadə edib Mətləh müəllimi salamlayıram. Yəni, mənim tələbə yoldaşdır. Bəli, siz deyil, Mətləh. Yolunuz necə kəsişib? Yəqin o Mətləh müəllimi vasitəsilə olub. Bəli, vasitəsilə olub elə mən özüm də Elnur müəllimi seçmişəm. Davam edəcəksiniz, yəni konservatoriya inşallah. İnşallah, bəli. Hazırlaşırlar, inşallah görək bu il. Elnur müəllim, Ağdamda nəsə etmək, Ağdamda muğam sahəsində nəsə bir yeni bir cığır açmağı düşünürsünüzmü? Çünki mən açığı bilmirəm nədən də, indi digər həmkarlarınız inciməsin, amma Ağdam deyəndə mənim ağlıma muğam deyəndə Elnur müəllim o qədər belə tam gəlir ki və sizin səsiniz, sizin özünüz, həm xarakteriniz, səhnə mədəniyyətiniz o qədər gözəldir ki, halal olsun Ağdamımıza. Çox sağ olun, var olun, minnətdarım, xoş sözlər üçün də baxın. Ağdamda inşallah quruculuq işləri gedir, yəni göz önündədir. Cənab prezidentimiz də dəfələrlə deyib ki, biz elə bir Ağdam quracaq ki, dünyada misli bərabər olmayacaq. Yəni bu, inşallah qısa zamanda olacaq. Biraz vaxt aparacaq, amma olacaq. İnşallah. Amma muğamla bağlı, bizim ümumiyyətcə bu Ağdamda o qədər gözəl ifaçılar var ki, nəinki Bakıda, elə Ağdamın özündə də hal-hazırda o qədər bir-birindən gözəl bizim xanəndələrimiz var ki... Uşaqlar, biz Novruz bayramında getmişdik yadınıza gələcək işə. Orada balaca uşaqlarımız var. Mən salamlayıram burada. Hüseyin müəllim var. Bizim Ağdamımızın çox böyük oxuyanlarından biridir. Salamlayıram, mənim dostumdur. Yəni, orada o qədər gözəl, bir-birindən dəyərli bizim xanəndələrimiz var ki... Əgər yeni Ağdam qurulanda inşallah Elnur Zeynalova ehtiyac olarsa, məmuniyyətlə sevərək bütün işimi, gücümü burada atıb, orada fəaliyyətimi, davam edətimi hazıram. Mən isə diləyirəm, bizim bütün heyətimiz əslində bu diləkdədir ki, inşallah Ağdam o quruculuq bərpa işlərini yekunlaşdırsın. Ağdam teatrında, Ağdam Dövlət teatrında. İnşallah, hamımızın böyük arzumuz. Siz həm Məcnunu oynayın, Mirnayib müəllim orada gəlsin, o yeni Ağdamı, yenilənmiş Ağdamı əbədiləşdirsin fotolarla. İnşallah. Qismət olsa, mən də bir tədbirində aparcılıq edəyim. İnşallah elə bir siz başda olasınız orada.
inşallah. İnşallah. Gözeldi. Qarabağa qayıtmaq, Qarabağa görmək, Qarabağa getmək o qədər gözəldi ki, inşallah getməyənlərə də nəsib olar. Düşünmürəm ki, getməyən olsun. İndi çünki bəzi yerlərə təbii getmək mümkün. Amma məsəl üçün Ağdamın özünə getmək olur. Turlar var ondan, yəni ürəyi istəyən hər kəs gedə bilər. Mən düşünmürəm ki, qalan olsun. İndi Allah hamısına can sağlığı versin. Ola bilər ki, kimisi səhhəti imkan verməz getməyə, amma inşallah onlar da gedər. Amma Ağdamın indiki halı bəllidir hər kəsə. Amma o torpaqda bir sehir var. Özünüz də orada olmuşsunuz. O torpaqlar o qədər gözəl. Ümumiyyətlə, Azərbaycanımızın hər bir guşəsi gözəldir. Hər bir yeri cənnətdir Azərbaycanın. Amma Qarabağ tamam bir başqadır. İndi bilmirəm, mən bəlkə oralıyam ona görə də. Oranın tamam fərqli bir... Bəlkə də bizim yaralı yerimizdir. Eynən, mən deyəcəyim, Elnur Məlum. Bəlkə də o niskillə böyümüşük, o kədərlə böyümüşük. Ona görə də bizə o doğmalığı, amma... Bu çox gözəldir, Qarabağ çox gözəldir və çox şükür bugünə ki, bizim şəhidlərimiz, bizim cənab prezidentimiz məhz Qarabağı bizə qaytardı. Qarabağlı günlərimiz çox olsun. Və mən bayaq söylədim ki, əslində biz 20 yanvar tarixində o qədər insanı hökumət evinin qarşısında gördük. Ondan sonra həmin insan axınını yenidən 2-ci Qarabağ müharibəsində gördük. Mirdayı müəllim, 2-ci Qarabağ müharibəsində... Hansısa fotonu əbədləşdirmisiniz mi? Bilirsiniz, mənə müharibə dövründə mən Bərdədə olmuşam. Amma səmimi deyim ki, orada çəkilişlər etdim. Və mənim üçün 1-ci Qarabağ müharibəsində səngəri görən adamlar üçün arxa cəbhədə nəsə çəkmək maraqsız idi. Müharibə bitəndən sonra... Mən artıq dekabrın ayının 10-undan sonra mən artıq Qarabağa çıxa bildim. Və bu yaxında da Tarix Muzeyində Azad Şuşanın ilk qarı adlı bir sərgim var, bu saatda gedir. O ayın 18-də, dekabr ayının 18-də Şuşaya yağan ilk qar və yerdə qalan qarı haqqında bir foto sərgidir. Bütün bunların hamısının kökündə yenə deyirəm ki, bayaq dediyimiz ki, 20 yanvardan azadlıq meydanından başlayan hərəkət gedir. Ona görə ki, mən çox səmimi deyim ki, 88-ci ildə biz meydana çıxanda nə demokratiya istəyirdik, nə müstəqillik istəyirdik. Biz Topxana meşəsinin taliyyə ilə çıxmışdıq meydana və bizim ora meydana çıxanda da 88-ci ildə bizi də çox hamı eyni qarşılamadı. Yəni ki, o meydana çıxanların o vaxtı da biz çıxdıq və orada da neçə gün qaldıq və yenə də Sovet ordusunun dəyənəyi ilə, şitinlə bizi o meydandan çıxartdılar. Amma bütün bunlarla yanaşı hər şeyin kökündə bir şey var və Azərbaycanın müstəqillik bu qazanmasının da demək olar ki, kökündə Qarabağ olub. Və Topxana meşəsi demişik, Topxana meşəsindən harayına gedən Azərbaycan xalqı sonunda böyük bir 1-ci Qarabağ müharibəsindən keçdi. Nə qədər şəhidlər verdik, nə qədər sağlamlığını itirən, evlərini itirən 1 milyonluq bir insan gəldi. Və bunun yönəmində də sonradan artıq üstündən 30 il keçdi. Yeni bir nəsil doğuldu ki, 20 yanvarı görməyən nəsil və bu 20 yanvarı yalnız nağıl kimi eşidən bir nəsil getdi Qarabağı biz aldı. Hətta bilmirəm, xatırlayarsınız yəqin ki, bu sözü, ifadəni. O dönəmdə 2-ci Qarabağ müharibəsində belə bir ifadə var idi. Deyirlər ki, 1-ci Qarabağ müharibəsində şəhid olanların övladları indi 2-ci Qarabağ müharibəsində atalarının intiqamını aldılar. Başqa bir məsələ də var idi. Deyirdi ki, 1-ci Qarabağ müharibəsində qucaqda gələn oğullar indi tank üstündə Qarabağa qayıdırlar. Bəli, bütün hamısının kökündə, hamısının 20 yanvarında öz azadlıq sözümüzə, müstəqil olmağımıza olan hamısının bu
çətinliklərimizə demək olar ki, qayıdış olub. Hətta 18-ci illərdə də yenə Qarabağda gedən döyüşlər olub. Həmin o Qarabağda da o vaxtlar bizim Azərbaycan Cümhuriyyətinin ordusu döyüşüb və o vaxtlar da gələn bolşevik ordusunun qabağına qoşun çıxarda bilməməyimizin böyük səbəblərindən biri də Qarabağda döyüşən bizim ordu, elə bil ki, kürəyimizin arasından gəlib bir zərbə vurublar o vaxt. Zaten bizim düşmənlərimiz üz-üzə döyüşə bilmirlər. Onlar həmişə arxadan iş çevirməyə çalışırlar. Amma çox şükür olsun ki, Azərbaycan artıq dünyaya sözünü qələbəsi ilə, azadlığı ilə elə çatdırıb ki, mən Elnur müəllim deyəcəm, xatırlayacaq. Sənətçilərlə, sənətkarlarla Qarabağ müharibəsindən sonra söhbət edəndə onların üzündə çox qəribə bir abhava var idi sizin timsalınızda. Deyirdilər ki, biz harasa gedəndə indi o qədər alnımız açıqdır ki, o qədər rahatıq, o qədər xoşbəxtik ki, inanın efirdə biz bunu hiss edirdik ki, deyirdim, ay Allah, necə bu möhtəşəm bir gözəllikdir. Siz Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Biz onların sayəsində bu günlərimizə bu sözlər danışırıq, anlaçıq, gəzirik. İnanın ki, xarici səfərlərdə olanda Azərbaycanlı deməyimizdən öyünürdü, fəxr edirdi. Amma onun timsalında da baş aşağılığımız var idi. Yəni, açıq demək lazımdır. Və sağ olsun cənab prezidentimiz və onun müzəffər ordusu, Allah şəhidlərimizə rəhmət eləsin. O ləkəni bizim alnımızdan götürdülər. Və biz artıq qalib Azərbaycan evlatları kimi xaricə də səfər edirik. Ümumən, Azərbaycan musiqisini təbliğ edəndə də qalib Azərbaycanın evlatları kimi təbliğ edirik və buna görə də yalnız və yalnız cənab prezidentimiz və onun müzəffər ordusunu Allah qorusun. Tanrı ordumuzu qorusun. Bildirik. İndi səngərdə olan bizim hərbçilərimiz var. Onlara da Allahdan can sağlığı diləyirik. Ekran qarşısında bəlkə bizi şəhid anaları izləyir. Onların da əllərindən öpürük. Qazilərimizə isə can sağlığı diləyirik. Tanrı sizi qorusun. Tanrı sizin sevdiklərinizi qorusun. Və ən əsası Tanrı Azərbaycanı qorusun. Tanrı vətənimizə bir də belə ağrılı, acılı günlər yaşatmasın. Amma nə olursa olsun, biz əzimkarıq, biz ədalətliyik və biz heç kimin haqqına girmirik. Tanrı bizi haqqa girənlərdən uzaq tutsun. Azərbaycanımız var olsun, dəyərli izləyicilər. Bütün qonaqlara təşəkkür edirəm, Mirnayə müəllim, minnətdaram sizə. Fotokameranız həmişə işlək olsun. Ki, ən gözəl fotoları əbədiləşdirib bizim tariximizə həkk edəsiniz. Çünki mən bilirəm ki, sizin möhtəşəm bir arxiviniz var. Çox sağ olun. Bilirsiniz, ümumiyyətlə, fotoqrafiya arxivi bir fotoqrafın yaradıcılığı deyil. Bu, xalqın tarixidir. Və bu tarixdəki müəyyən dönəmlərdə çəkilmiş fotolar, vaxt gələcək, hansı ki, 2-ci Qarabağ müharibəsində o aşıb daşan kəndlər, bir Bakıda bu aşıb daşmır, bu insanlar. Hər yerdə, dilindən, dinindən, asılı olmayaraq. Bütün yerdə bu bir qələbə sevinci yaşayırdı və bu bir 30 il keçəndən sonra biz həmin bu qələbədən danışacaq və həmin bu fotoları görəndə deyəcəklər ki, necə ola bilər, gecə küçələrdə bu qədər adam, gündüz küçələrdə bu qədər adam və bunlar hamısı sevinclə, bayraqla öz hisslərini bildirirlər və vaxt gələcək mən bilirəm ki, 30 ildən sonra bu hadisələri çəkmiş fotoqraflar onların hansısa televiziya ekrandan həmin bu hadisələri danışacaq və mən çox sevinirəm ki, qoy bizim arxivimizdə çəkiləndə qoyun, bax, bu cür sevinçli fotolarımız daha çox olsun. Bəli, bəli. Mən də sizin bütün diləklərinizə amin deyirəm. Elnur bəydən sonda canlı ifa alacaq. Böyük məmuniyyətlə sizi səhnəyə dəvət edirik. Dəyərli izləyicilər, biz isə sizinlə səhvullaşırıq. Sabah bir axşam səhnədə olmayacaq, çünki məhz 20 yanvarın anım tarixidir. Yeni həftədə görüşmək diləyirə. Keçən xeyir qalsın.
Shooting.